Bugün ustalarımıza maraqlı suallar verəcəyik. Getdik. Master, neçə ildir bu sahədəsiz? 12-13 ildir ki bu sahədəyəm. Nə vaxt bu kreslonu təhvil verirsiniz? Vaxtı gələndə təhvil verəcəm. 60 yaşım olmayıb mənim. Şən usta, neçə ildir bu sahədəsiz? 8-9 ildir. Neçə ildən sonra bu kreslonunuzu təhvil verməyi düşünürsünüz? 75 ildən sonra. Neçə yaşınız var? İndi 19-dur, 20-yə keçir. Anarə xanım, elə olub ki, bir qaşı silmisiniz, bir qaş qalıb. Bəli olub. Babası gəlib ikinci qaşı yeyəndə sildi. Yəni mənim dediyim çıxdı. Tamam bende o iş. O iş bende, rahat ol. Salam. Salam, çaydan gəl. Kunadan gəl. Faiq usta, layner çəkərkən bir layneri belə yuxarı, bir layner aşağı çəkmisiniz. Yeni başlayanda bəli. Necə öldürməyiblər İndi peşəkar sizi? ustayam. İllərdir işləyirsiniz bu sənətdə. Zəhmət olmasa deyə bilərsiniz, nə səhviniz olubdur? Səhv olub ki, lanya boyası ilə dodaq çəkmişəm. Qara. Bir beynəlxalq dərəcəli usta olaraq nə etmisiniz? Səhv nə etmisiniz müştəridə? Səhv etməmişəm. Yadıma gəlmir. Bəlkə də etmişəm. Təzə başlayanda ola bilsin etmişəm. Samimi olarak söylüyorum. Senin böyle bir şeyler bildiğini ama söyleyemediğini düşünüyorum.